Danışan kitap. Bugün Danışan kitap rubrikasında məşhur türk yazıçısı Orxan Pamuk'un Məsumiyyət Muzeyi əsərindən danışacağıq. Türkiye'nin Nobel mükafatı laureatına sahip olan yazıçısı Orxan Pamuk'un 6 ilə yazdığı gözəl eşk romanı bu sözlərlə başlayır. Məsumiyyət Muzeyini oxuyarkən yalnız eşklə deyil, evlilik, dostluq, şəhvət, ailə və xoşbəxtliklə bağlı bütün düşüncələrinizin yerindən oynadığını və hekayənin cazibəsindən heç ayrılmaq istəmədiyini görəcəksiniz. 1975-ci ilin bir yaz günü başlayıb bugünə qədər davam edən İstanbullu, varlı, gənc Kamalla onun uzaq və yoxsul qohumu Füsunun hekayəsindən bəhs edən bu roman dünyanın 58 dilinə tərcümə olunub və hər yeni romanı böyük bir maraqla gözlənən Pamuk Məsumiyyət Muzeyində oxucularına unudulmaz yuxular kimi yaddan heç çıxmayacaq sarsıdıcı bir hekayə danışır. Həyatımın ən xoşbəxt anıymış. Bilmirdim. Bilsəydim bu xoşbəxtliyi qoruyardım. Hər şey tamamilə fərqli ola bilərdimi? Bəli. Bunun həyatımın ən xoşbəxt anı olduğunu anlaya bilsəydim, əsla əlimdən buraxmazdım o xoşbəxtliyi. Dərin bir hüzurla hər yerimi bürüyən o möhtəşəm qızıl an bəlkə bir neçə saniyə davam etmişdi. Amma xoşbəxtlik mənə saatlarla, illərlə davam etmiş kimi gəlmişdi. 26 may 1975-ci il, bazar ertəsi günü, saat 3-ə təxminən 15 dəqiqə qalmış, biz bir anlığa cinayətdən, günahdan, cəzadan və peşmanlıqdan qurtulduğumuz kimi dünya da yerin cazibəsindən və zamanın qaydalarından qurtulmuşa bənzəyirdi. O qədər xoşbəxt idik ki, o gün formasına heç diqqət yetirmədiyim o sırğanın düşməyinə heç birimiz fikir vermədik və öpüşməyə davam etdik. Bayırda İstanbulun bahar günlərinə xas parlaq səma vardı. İsti hava qış vərdişlərindən xilas ola bilməmiş İstanbulluları tərlədirdi. Amma binaların içi, dükanlar, cökə və şabalıd ağaclarının kölgəsi hələ sərin idi. Açıq pəncərədən dəniz və cökə qoxuyan bir bahar küləyi əsdi. Tül pərdələri qaldırıb ağır-ağır kürəklərimizə çırpdı və çılpaq bədənlərimizi ürpətdi. İkinci mərtəbədəki mənzilin arxa otağındakı çarpaydan, arxa bağçada hikkə ilə söyüşə-söyüşə futbol oynayan uşaqları gördük. Bir an duraraq bir-birimizə baxıb gülümsədik. Amma xoşbəxtliyimiz o qədər dərin və böyükdür ki, bayaq yerə düşən sırğanı unutduğumuz kimi, həyatın arxa bağçadan bizə göndərdiyi bu zarafatı da dərhal unutduq. Ertəsi günkü görüşümüzdə Füsun mənə sırğasının bir tayının itdiyini söylədi. Əslində o gedəndən sonra ucunda adının baş hərfi olan sırğanı mavi mələfələrin arasında görmüş, bir tərəfə qoymaq yerinə qədibə bir instiklə itməsin deyə cibimə qoymuşdum. Buradadır canım. Stulun arxasında astığım pencəyin sağ cibimə əlimə atdım. A, yoxdur, dedim. Bir an bir fəlakətin, bir uğursuzluğun əlaməti hiss etmiş kimi oldum. Amma səhər istiyə görə başqa bir pencə geyindiyimi dərhal xatırladım. O biri pencəyimin cibində qalıb. Zəhmət olmasa sabah gətir, unutma, dedi Füsun. Gözlərini geniş açaraq. Mənim üçün çox əhəmiyyəti var. Yaxşı. Füsun bir ay əvvələ qədər hardasa varlığını belə unutduğum 18 yaşlı uzaq və yoxsul qohumum idi. Mənsə 30 yaşındaydım və mənə hamının çox yaraşdırdığı Sibellə nişanlanıb evlənmək üzrə idim. Bütün həyatımı dəyişdirəcək hadisələr və təsadüflər bir ay əvvəl, yəni 27 aprel 1975-ci ildə məşhur Jenny Colum markalı bir çantanı Sibellə bir vitrində görməyimizdən başladı. Yaxınında nişanlanacağım bu qızla Vali Konağı prospektində səhər bahar axşamının dadını çıxararaq gəzirdik. Yüngülcə sərxoşduq və çox xoşbəxt idik. Nişan taşında yenicə açılan foye restoranında yediyimiz şam yeməyində ata-anamla nişan hazırlıqlarından bəhs etmişdik uzun-uzun. Sibelin Dame de Sion liseyindən və Paris illərindən rəfiqəsi Nurcahan Paris'dən mərasimə gələ bilsin deyə nişanı iyunun ortalarına təyin etmişdik. Sibel o günlərdə İstanbulun ən məşhur və ən bahalı dərzisi olan İpək İsmətə nişan paltarını uzun müddət əvvəldən sifariş vermişdi. Anamın paltara verəcəyi mirvarilərin necə işlənəcəyini Sibellə ilk dəfə o axşam müzakirə etmişdilər. Gələcək qaynatam yeganə övladı olan qızına nigah qədər təntənəli bir nişan eləmək istəyirdi. Bu da anamın xoşuna gəlirdi. Sarbonda oxumuş, o zaman İstanbul burjaları Parisdə bir şey oxuyan bütün qızlara Sarbonda oxudu deyirdilər. Sibel kimi bir gəlini olacağı üçün atam da xoşbəxt idi. Yeməkdən sonra Sibeli evlərinə ötürəndə
əlimi çiyninə qoyub eşqlə ona sarılmış, nə qədər xoşbəxt və bəxtəvər olduğumu düşünmüşdüm ki, "A, nə gözəl çantadır," demişdi Sibel. Şərabdan başımın əməlicə dumanlanmasına baxmayaraq, vitrindəki çantanı və mağazanı dərhal işarələmiş, ertəsi gün naharda həmin çantanı almağa getmişdim. Əslində, qadınlara davamlı hədiyələr alan, çiçək yollamaq üçün müxtəlif bəhanələr tapan, anadan gəlmə incə, kübar, şorgöz kişilərdən deyildim. Bəlkə də elə biri olmaq istəyirdim. O zamanlar Şişlidə, Nişantaşıda, Babəkdə yaşayan, bekarçılıqdan darıxan varlı ev qadınları sənət qaleriyası deyil, butik açar, Elle Vogue kimi jurnallardan surətini çıxarıb, Paris və Milandan gətirdikləri paltarları, qaçaq xırdaxuruşu və bijuteriyaları ürəyi sıxılan digər zəngin ev qadınlarına fantastik qiymətlərə satmağa çalışırdılar. Şanzelizi butikin sahibi Şenay xanım illər sonra onu tapdığım zaman özünün də eyni ilə Füsun kimi ana tərəfdən çox uzaq bir qohumumuz olduğunu mənə xatırlatdı. Bu qadının qapının üstündə asılan lövhə də daxil olmaqla bu mağazaya və Füsunla bağlı hər əşyaya göstərdiyim ifrat marağın səbəblərini heç soruşmadan əlindəkiləri mənə verməklə münasibətlərimizdən yalnız onun deyil, zənn etdiyimdən daha çox insanın xəbərdar olduğunu hiss etdirmişdi mənə. Ertəsi gün saat 1-in yarısına doğru Şanzelizə butikə girincə qapıya bağlı toxmaqlı bürünc zınqrov bu gündə ürəyimi döyündürən bir səslə cingildədi. Bahar vaxtı. Günortanın istisində mağazanın içi yarı qaranlıq və sərin idi. İlk anda içəridə kimsənin olmadığını düşündüm. Füsunu sonra gördüm. Günorta günəşindən sonra gözlərim hələ dükanın qaranlığına alışmağa çalışırdı. Amma nədənsə ürəyim sahilə çırpılmaq üzrə olan nəhəng bir dalğa kimi qabarmışdı. Vitrindəki çantanı almaq istəyirəm, dedim. Bu qız çox gözəl, çox cazibədardır, deyə düşündüm. Krem rəngli Jenny Colon çantanımı? Göz gözə gəlincə dərhal onun kim olduğunu xatırladım. Vitrindəki çantanı, deyə pıçıldadım, yuxudaymış kimi. Başa düşdüm, dedi. Vitrinə tərəf getdi. Bir həmlədə sol ayağındakı hündür dabanlı ayaqqabını çıxartdı və dırnaqları səliqə ilə qırmızıya boyanmış çılpaq ayaqlarını vitrinin döşəməsinə basıb manekenə doğru uzandı. Əvvəlcə boş ayaqqablarına baxdım, sonra isə uzun, çox gözəl ayaqlarına. İndidən günəşdən yanmışdılar. Krujevalı sarı rəngli güllü ətəyi ayaqlarının uzunluğunun uzbatından olduğundan qısa görünürdü. Çantanı götürdü, dəzgahın arxasına keçdi və çantanın zəncirli gözünü, iki kiçik bölməsini və içindən üstündə Jenny Colon yazılan bir kağızı, çantaya qulluq təlimatı çıxan gizli bölməni məharətli və uzun barmaqları ilə açıb çox məhrəm bir şeyi göstərirmiş kimi müəmmalı və həddindən artıq ciddi bir əda ilə mənə göstərdi. Bir an göz-gözə gəldik. Salam, Füsun, nə qədər böyümüsən, məni tanımadın deyəsən. Yox, Kamal qardaş, dərhal tanıdım, amma siz tanımayınca mən də narahat etməyim, dedim. Sükut çöktü. Az əvvəl çantada işarə etdiyi yerə baxdım. Gözəlliyi o zamana görə ifrat qısa ətəyi ya da başqa bir şeyi narahat etmişdi məni. Təbii davrana bilmirdim. Nə işlə məşğulsan? Universitet imtihanına hazırlaşıram. Burada gəlirəm hər gün. Yeni insanlar tanıyıram mağazada. Çox gözəl, neçəyədir bu çanta? Qaşlarını çatıb çantanın altındakı əllə yazılmış etiketi oxudu. 1500 lira dedi. O vaxt bu məbləğ gənc bir məmurun 6 aylıq maaşına bərabərdi. Amma əminəm, Şenay xanım sizin üçün endirim eləyər. Nahar üçün evə getdi, yatır indi. Zəng edib soruşa bilmərəm. Amma axşamüstü baş çəksəniz, vacib deyil, dedim. Və sonralar görüş yerimizdə Füsunun dəfələrlə şişirdilmiş bir şəkildə yamsılayacağı hərəkətlə arxa cibimdən pulqabımı çıxarıb nəmli kağız pulları saydım. Füsun diqqətlə, amma naşıcasına çantanı bir kağıza büşdü. Selofana torbaya qoydu. Bütün bu səssizlikdə bal rəngli uzun qollarını, sürətli və zərif hərəkətlərini seyr etdiyimi bilirdi. Çantanı kübar şəkildə mənə uzadınca təşəkkür etdim. Nəsibə xalaya, atana, hörmətlər, dedim. Bir an dayandım. Ruhum içimdən çıxıb cənnət bir guşədə Füsunu öpürdü. Sürətlə qapıya doğru getdim. Bu axmaq bir xəyaldı. Üstəlik, Füsun elə çox gözəl də deyildi. Qapının zınqrovu cingildədi. Bir bülbülün cəh-cəh vurmağa başladığını eşitdim. Küçəyə çıxdım. İstidən xoşallandım. Hədiyyəmdən məmnundum. Sibeli çox sevirdim. Dükanı, Füsunu unutmağa qərar verdim. Danışan kitab.